Quba Dibadoğlu haqda həbs qəti imkan tədbiri seçilib. Rusiya Ukrayna dronlarının Moskvaya hücum etdiyini bildirir. İsrail parlamenti məhkəmə sistemindəki dəyişikliklərə səs verəcək. İndi isə daha ətraflı. Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Quba Dibadoğlu barəsində 3 ay 26 günlük həbs qəti imkan tədbiri seçilib. Bu barədə iyulun 24-də Nərimanov rayon məhkəməsində hakim Vüsal Qurbanovun sədirliyi ilə keçirilən prosesdə qərar qəbul edilib. İyulun 24-də Nərimanov rayon məhkəməsində Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri iqtisadçı Quba Dibadoğlunun məhkəmə prosesi keçirilib. Məhkəmə Cinayət Məcəlləsinin 204.1.1-ci maddəsi ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qəti imkan tədbiri seçib. Vəkil Zibeydə Sadıqova bildirib ki, məhkəmədə çıxış edən Quba Dibadoğlu özünü təqsirli bilməyib və ona qarşı irəli sürülmüş ittihamı saxta adlandırıb. Məhkəmədə müstəntiq vəsatətlə çıxış etmişdi ki, 3 ay 26 gün müddətinə həbs qəti imkan tədbiri seçilsin. Çünki ağır ittiham verilib Qubad bəyə 204.3.1-ci maddə. Və biz də əlbəttə ki, əksini xahiş elədik məhkəmədən. Vəsatət təmin olunmasın və dərhal azadlığa buraxılsın. Çünki Qubad bəyə qarşı verilən ittiham özü də bildirir ki, tamamilə saxtadır. Yəni heç bir əsası yoxdur, heç bir sübut da yoxdur bu ilə bağlı. Amma məhkəmə vəsatət təmin etdi və 3 ay 26 gün barəsində həbs qəti imkan tədbiri seçildi. Quba Dibadoğlunun həyat yoldaşı İradə Bayramovanın sözlərinə görə onlar iyulun 23-də zorakılıqla saxlanılıblar. Maşına salanda deyiblər ki, tez salın onu maşına, 8 nəfər idi. Ona görə ki, maşınlar uzun yığılır qabaqdan. Amma onlar bizi görə bilməyiblər. Ona görə ki, onlar elə bağlayıblar yolu ki, nə bizi dalda görə biliblər, nə qabaqda görə biliblər ki, heç kim bizi görməsin. Bloklamaq istəyəndə mən də başa düşmədim ki, idi o insanlar. Başladım çıxmaq maşından ki, onlar da güc tətbiq ediblər mənə qarşı. Yumruqla da bu tərəfimə vurublar, indiyə qədər ağrıyır şişib də bu tərəfə. Başımı belə aşağı salıb. Belə çox mən başa düşmədim bu nə idi bilmən. Sizi saxladılar? Mən saxladılar, hə. Hansı qurumda? Yoldaşımla bir yerdə saxladılar. Burada da bir şey demek istiyorsunuz. Qubad Bey. Qubad Bey sizi yasaklayıblar. Daxili İşlər Nazirliyi bildirib ki, Quba Dibadoğlu Türkiyədə 2016-cı ildə çevriliş cəhdində ittiham olunan, hazırda Amerikada yaşayan Fətullah Gülənin tərəfdarları ilə əlaqədar keçirilən əməliyyat tədbirləri çərçivəsində saxlanılıb. Məlumatda deyilir ki, saxlanılan 5 nəfərdən biri Quba Dibadoğlu ilə əlaqəsinin olması barədə ifadə verib. Həmin ifadə əsasında İbadoğlu'nun ofisində axtarış aparılıb. İş üzrə zəruri əhəmiyyət kəsb edən sənədlər aşkarlanıb. Rusiyanın bazar ertəsi bildirdiyinə görə Ukraynaya məxsus 2 pilotsuz uçuş aparatı Moskvaya hücum edib və onlar hava hücumundan müdafiə sistemi tərəfindən vurulub. Rusiyanın bazar ertəsi bildirdiyinə görə Ukraynaya məxsus 2 pilotsuz uçan aparatı Moskvaya hücum edib və onlar hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Moskva şəhərinin meri Sergey Sobyanin 2 qeyri yaşayış binasının zədələndiyini, lakin tələfat barədə məlumatın olmadığını bildirir. Rusiya xəbər agentlikləri pilotsuz təyyarənin qalıqlarının Rusiya Müdafiə Nazirliyinin yaxınlığındakı Komsomolski rayonunda aşkar edildiyini bildirib. Ukrayna prezidenti Volodymyr Zelenski bazar günü gecə etdiyi çıxışı zamanı Rusiyanın Odessa şəhərinə, xüsusən də UNESCO-nun dünya irsi obyektlərindən biri olan tarixi mərkəzinə hücumlarını pisləyib. Bütün bu raketlərin hədəfi təkcə şəhərlər, kəndlər və ya insanlar deyil. Onların hədəfi bəşəriyyət və bütün Avropa mədəniyyətimizin əsaslarıdır deyə Zelenski bazar günü gecə video müraciətində bildirib. Dünən gecə Rusiyanın X-22 raketi cəmi əleyhinə raketidir. Ukraynanın ən qiymətli kilisələrinin birini Odessa-dakı Spaso Preobjenski kilisəsinin gülləsinə vurdu deyə Zelenski əlavə edib. Bazar günü səhər saatlarında Rusiya hava hücumları Ukraynanın tarixi Spaso Preobjenski kilisəsini zədələyib. Bundan əlavə UNESCO-nun bəyanatında bildirilir ki, İlkin qiymətləndirmə zamanı Odessa Arxeoloji Muzeyi, Odessa Dəniz Muzeyi və Odessa Ədəbiyyat Muzeyi də daxil olmaqla Odessa-dakı ümumdünya irsi siyahısına daxil olan bir neçə muzeyə ziyan dəyib. Onların hamısı UNESCO-nun və yerli hakimiyyət orqanları tərəfindən 1954-cü ildə Haqa Konvensiyasının fərqləndirici emblemi olan Mavi Qalxanla qeydə alınıb deyə bildirilir.
Lvivdə yaşayan Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin Gənclər və İdman Departamentinin sədri Şəhriyar Məhərrəmov müharibənin ilk günlərindən Azərbaycan diaspora olaraq müharibədən əziyyət çəkən insanlara etdikləri köməklər barədə Amerikanın səsinə danışıb. Müharibə dövründə bizim fəaliyyətimiz burada çox böyük olub. Həmçinin Azərbaycan vətəndaşları ki, hansı ki müharibə zonasında əsas cəbhə bölgəsində olan şəhərlərdən ki, bura qaçqın düşmüşdülər. Buradan da ki, getmək üçün, təxliyə üçün gələn vətəndaşlarımıza yardımlarımız olub. Həmin o yardımlarda bir çox ailələri öz qapılarımızı açıb, öz evlərimizə yerləşdirmişik və təxliyələrini həyata keçirmişik. Ukraynanın Lvov şəhəri cəbhə bölgəsindən kilometrlərlə uzaqda yerləşdiyi üçün burada müharibənin fəsadları o qədər də hiss olunmur. Bunu bizimlə söhbətində Lvovda yaşayan soydaşımız, Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin Gənclər və İdman Departamentinin sədri Şəhriyar Məhərrəmov qeyd edir. Gördüyünüz kimi şəhərdə insanlar rahat hərəkət edirlər. Başqa şəhərlərə nisbətən Lvov şəhəri təhlükəsiz bir şəhər sayılır. Ona görə də bir çox şəhərlərdən bura köç edənlər var. Hansı ki, burada məhsunlaşıblar artıq insanlar. Onun sözlərinə görə Ukraynada Azərbaycana münasibət müsbətdir. Buradakı azərbaycanlılar özlərini Ukraynanın üzvləri hesab edirlər. Həm söhbətim diaspora fəaliyyəti barədə bunları söyləyir. Lvov şəhərində fəaliyyətimiz, əsasən diaspora fəaliyyətimiz ondan ibarətdir ki, Azərbaycanın keçirilən tədbirlərdir, Azərbaycan bayramlarıdır, Azərbaycan həqiqətlərindir, Ukrayna cəmiyyətini tanıtdırmaqdır. Müharibədən qabaq da biz burada tədbirlər keçirmişik, Ukrayna cəmiyyətinə Azərbaycanın həqiqətlərini tanıtdırmışıq, Qarabağ məsələsini bizim bayramlarımız olsun, bayramlarını tanıtdırmışıq. 2018-ci ildə burada böyük bir tədbir keçirmişik, dünya uşaqları sülh tərəfdarıdır. Müharibənin ilk günlərindən Azərbaycan diaspora olaraq müharibədən əziyyət çəkən insanlara etdikləri köməklikləri barədə Şəhriyar Məhərrəmov bunları bildirir. Əsasən müharibə dövründə insanların çoxu vağzalarda yerləşirdi, çünki o zamanlar Ukrzaliznichna insanların təxliyəsini həyata keçirirdi, çünki maşınla təhlükəli olduğu üçün ən çox insanlarda vağzallarda məşğullaşmışdılar. Biz onlara orada 23 gün pulsuz yemək yardım eləmişdik. Bunu meriya tərəfindən yüksək qiymətləndirilmişdi, bizim diasporaya bu haqda da təltiflər verilmişdi gördüyümüz işlərlə bağlı. Bu müharibə Ukraynanın haqq savaşıdır. Biz də haqq savaşını Ukraynanı dəstəkləyirik. Hər bir ölkə olduğu kimi Azərbaycan da Ukrayna ərazisi bütövlüyünü tanıyır. Biz də Ukraynanın ərazi bütövlüyünü, ərazisini qaytarmağını tez bir zamanda arzu edirik. Və bu müharibəni də inşallah Ukraynanın qələbəsi ilə nəticələrinə inanırıq. Qeyd edək ki, müharibə başlayandan bəri azərbaycanlılar Ukraynanın bir çox şəhərlərində müharibədən əziyyət çəkənlərə kömək edib, həmçinin ehtiyacı olan insanlara pulsuz olaraq paltar, qida və yeməklər paylayıb. Lvov şəhərindən İdrak Cəmalbəyli, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz. İsrail parlamentinin bazar ertəsi baş nazir Benyamin Netanyahunun dəstəklədiyi və aylarla kütləvi etirazlara səbəb olan məhkəmə sisteminə yenidən baxılması planına səs verməsi gözlənilir. Netanyahu kardestimulyator taxıldıqdan sonra o bazar ertəsi xəstəxanadan buraxılıb və səs verməyə qatılmağı planlaşdırdığını deyib. Qanun layihəsində təklif olunan dəyişikliklərə Ali Məhkəmənin parlament qərarlarına etiraz etmə imkanının məhdudlaşdırılması və hakimlərin seçilmə üsulunun dəyişdirilməsi də daxildir. Netanyahu və onun siyasi müttəfiqləri seçilməmiş hakimlərin səlahiyyətlərini məhdudlaşdırmaq üçün bu dəyişikliklərin zərri olduğunu, əleyhdarlar isə qanun layihəsinin hökumət qolları arasında nəzarət və tarazlıq sisteminə zərər verəcəyini və ölkəni avtoritar idarəsizliyə sövq edəcəyini deyir. Ağ Ev ABŞ prezidenti Joe Bidenin İsrailin müxalifəti nəzərə alaraq dəyişiklikləri qəbul etməyə tələsməməyə çağırıb. Bugün dünyaya baxışda isə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin proqramlarını amerikanınsesi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan insanlara informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə, Amerikanın səsinin Telegram kanalında da bizi izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı
Telegram kanalımızda da yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.